Azərbaycan Respublikasının vətəndaşı kimi, bir Bakı şəhərinin sakini kimi çox istəyərdim ki, Bakı şəhərində Hacı Zeynalabı Tağıyevin heykəli ucaldılsın. Bunu nəyə ki, mən bunu milyonlarla insanlar istəyir, çünki onun çox böyük deməli, işləri olub Azərbaycanda, Bakıda və inanın mənə ki, 10 milyonlu xalq həmişə dua edəcək sizə, əgər bu yaxınlarda Hacı Zeynalabı Tağıyevin heykəli ucalsa. Hacı Zeynalabı Tağıyev böyük insan olub, böyük xeyriyyəçi olub, Azərbaycan xalqı qarşısında çox böyük əmək olan bir şəxsiyyətdir. Və haradasa 20 il bundan əvvəl Pir Həsən ziyarətgahı mənim iştirakımla abadlaşdırılmışdır və Hacı Zeynalabdin Tağıyevin xeyirxah fəaliyyəti bizim aləmimizdə də özünü göstərmişdir. O vaxt mənim babam Əziz Əliyev ona məktub yazmışdır və xahiş eləmişdi ki, ona pul versin ki, getsin həkim peşəsinə yiyələnsin. Və Hacı Zeynalabdiyev əlbəttə ki, onu tanımırdı, tanıya da bilməzdi və tək o məktuba görə ona pul göndərdi. O pulla da Əziz Əliyev getdi Sankt-Peterburqda hərbi tibbi akademiyasına daxil oldu, həkim oldu. Ondan sonra da onun həyatında yeni dövr başlamışdı. Ona görə minlərlə, bəlkə də 10 minlərlə insana Hacı Zeynalabdin Tağıyevin köməyi dəyib və mənim prezident kimi addımlarından biri də o idi ki, onun evi əsaslı şəkildə təmir olunsun. Orada tarix muzeyi yerləşir, amma mən o binaya məhz onun evi kimi baxırdım və bunu biz etdik və onun şərəfinə abidənin ucaldılması düzgün qərardır. Və əgər Bəhram sən də burada fəal iştirak etsən, çox yaxşı olar. Hörmətli dostlar, nəhayət ki, Hacı Zeynalabı Tağıyevin heykəli hazırdır və bir neçə dəqiqədən sonra aparırlar keçmiş Baksanət metrosu, 12 yıl içəri şəhərlər metrosuna bağlanır.